bəzi dostlar, əhvətən dostlar, çinşəmbə, cümə günü getərdim, Abusafi Avtorizada, Pırıq Ölkürəsində də, Bağqıra, Sarab, Pırmaşı gedib, Yabıl, Dünyət, Kəli, kimdə ki, şoşun onurlarda getmə atılırsa, olasılar, mənə Krasnodar'də freestyle yutulur, bir yana bura oldu, yapıradı. Ana oldu, ocağı öpəndən. Ana oldu, Avtobuslarımız, içki şarabıtları yine diyormuşuz, Wi-Fi sinyalarımız var, zaryat sinyalarımız var, yan sanyalarımız var, biz hepimiz işler dururuz. Reislerimiz, Primo, Abu Sahi makinalarımızdan, Beymar, onun ikramlarına yine onları